bu günləri qısa bir çəkilişimiz olmalıdır İlhamla. İlhamı sizlə tanış eləyəcəm. İlham Art Group-un art direktorudur. Artıq o art qrupda saçlarını ağardıb. Gedək onunla tanış olaq. Gələndə demişdim ki, deyirəm İlo ilə görüşün. Demişəm özdə İlo art qrupda saçlarını ağardıb. Bu da Musa əfəndidir. Musa, sən abinə deyə baxsan. Heç nə eləmirəm. Heç nə eləmirəm. İlo yanında gəlir. Marketing direktoru. Marketing direktoru. Müxtəlif yerlərin marketing direktoru. Marketing direktoru. Bir nəfər də gəldi, adı Selcandır, fotoqrafdır. Sən səhifəvi falan yazmır mı? Instagram səhifəsini görürsüz, Selcan fotoqrafdır. Video çəkirsən, Selcan. Bəlkə başlaya bilər videoya, əgər daha çox istək olsa, istəyirsəz, Selcan... Sonra Selcan o kameranı danışım, kameranın hekayəsini. İtalya'da itirdiğin kamera değil. Ya o Canon'da itirdiğim. Ha tamam. Mark 2. Selcan İtalya'da kamera itirdi. Harada? Venetia'da. Venetia'da. Deməli, ne kamerası deyim de? Canon Mark 2 Venetia'da. Tapanlardan xahiş edirəm. Selcan'a yazsınlar. İki məkanımız olmalıdır benim çəkili üçün. Həm video, həm foto. Fotonu Selcan xanım çəkir, gördük Selcan xanım işlərini. Və birinci, yəni videonu da mən çəkirəm əlbəttə ki. Musa çəkməyəcək, elə sual verir. Mən çəkəndə öyrəm. İkinci məkan şəhərdə haradır abi? Kontaktom. Kontaktom, bəli. Orada da... Kontaktomda şey, kofi neynir? Müzik gəlir də neynir də? Müzik gəlir də kofi maşın var. Sən bilsən, mən belə bir şey var. Bəli, elektronik. Kofi bu cür həm çəki ilə, həm də şey, dənələri, həm də kapsullar. Ancaq elektronik mağazalarındadır. On biraz belə asladı. Yox, elə yətirdə. Yox, yox. Pişdilə. Pişdilə. Belə. Orada nömrə çıxanda bizim sifarişimiz hazır olacaq. Yossi sushi. Yossi sushi. Hər vaxtınız xeyir olsun. 2019-cu ildə qeyri-adi və bu günləri fevral ayında qeyri-adi. Gün çıxıb, biraz da günə tutun ki, görüşsünüz, diqqətinizi ora cəlb eləyin. İnşallah ki, biz yayda qar görürük. Deməli, İlham Art Group, FCB Art Group. FCB Art Group reklam agentliyidir. Reklam agentliyinin art direktorudur. Kreativ direktor, copywriter qarışığı bir şeydir denəni. O üçün bütün işlərini İlo görür. İlo olmasam batarlar yəni ki də məncə. Ha, yəni İlham olmasa art qrup batar. İlo danış öz haqqında. Ümumiyyətlə sən reklam agent, reklamdan başın çıxırdı. Reklamdan danışacaqdı. Reklamdan başın çıxırdı. Çıxış müştərilərlə işləmək necədir sənə? Müştərilərlə işləmək müştəridən müştəriyə fərq vardır. Birincisi odur ki, neçə ildir o şey 7-8 ildir reklam agentliyində işləyirəm demək olar. Başlayan, işləməyə başlayandan reklam agentliyində başlamışam da heç bir başqa hekayəm yoxdur. Kuryer işləməmsən, falan həm məsələn işləmişəm. Afisant işlədim, kuryer işlədim, sonra birdən qapı açdım, elədir. Birdən mənə kəşf elədilər, sonra elədir. Elədir ki, problemli sektordur. Çox, belə deyim, işlədiyim müddətdə qalxmağını, düşməyini çox görmüşəm. Azərbaycanlı müştərilərlə çətindir. Çünki heç bir təhsili, nə bilim, və yaxud məktəbi, mədəniyyəti olmayan sektordur. Reklam elədir ki, Azərbaycanda hamı eləyə-eləyə öyrənir. İçə özüm qarışıq, tanışlar, dostlar olmasaydı, sənə də tanıdın, kimin adını çəkin buradan? Orxan Cuvarlı, Kamil Dadaşov, bir də Röyal Paşayev.
bu onlar o vaxt bir agentlikdə işləyirdilər. Adını çəkmək istəmədim. Ki o vaxt mən onları tanımasaydım, onları və onları dəvət eləməsəydilər, heç bəlkə də bu dəqiqə riyaziyyat üzəri işləyirdim. Bu arada mən tətbiqi riyaziyyat və kibernetika oxumuşam əslində. Cəbr reklamı. Yəni bu reklam o heç bir bu işin yəni məktəbi yoxdur da. Yəni ki bunu məktəbi var məncə indi. Azərbaycanda reklam fakültələri var əslində. Məktəb yəni mənim. Məsələn Selcan oxuyub məsəl üçün dizayn oxuyub. Amma sırf reklam yazmaq və ya da reklam agentliyi təcrübəli adamların apardığı fakültə varmı, yoxmu bilmirəm. Məncə yoxdur, ən azından mən oxuyanda. Mən universitetdə oxuyanda heç bilmirdim reklam sektoru. Reklam deyə bir şey var, copywriting deyə bir şey var. Sonra 3-cü kursdan satdıqdan sonra gördüm ki, riyaziyyat mənlik deyil də mən səhvən girmişəm. Ona görə elə tanışdan azadla. Yəni onda sən bu reklamda işləməyin əsas səbəbləri Azia, Kamil və Orxan. Hə, əsasən Kamillə Orxan. Musanın da şey var ki, Musa mənim qoşdu onlara. Musa bir dəqiqə ürəyində oturdu fikir ki, mənə demir. Mənə demədi. Başqa nə danışım sənə? Başqa müştərilərlə, Azərbaycanlı müştərilərlə yola getmək biraz çətindir. Biraz egoist davrana bilirlər, yəni bilim, qərar verici adamlar. Qərar verən adamlar marketing mütəxəssisləri olmalıdır çox vaxt. Qərar verən adamlar şirkətin prezidentinə kimi gəlir, çıxır fikir, oradan da dala qayıdır, təzdən belə bir şey olur. Amma təkcə orada deyil problem, Azərbaycan kreativində də belə deyim şey var, sektorda fikir tapmaq, fikir üretmək, təmbəllik var. O da niyədir, o da rəqabət yoxdur və münasibətlər üzərindən çox şey həll olunur deyə filan kəs filan kəsin tanışıdır, filan kəsin filan yerdə tanışı var, qohumu var və o, yəni agentliyin başında duran adamla filan şirkətin başında duran adamın yaxşı münasibəti varsa orada kreativ və s. ucu keçmir, ikinci dərəcəli məsələ olur. Ki nə versən götürürlər. Qaldı ki, amma xarici müştərilə işləmək, misal üçün bizim indi bir neçə Türkiyə mərkəzli müştərimiz var ki, onlara izah eləmək, onlarla işləmək daha asandır. Onlara təzə şeyləri, çünki işi bilən adamlardırlar və qərar verən özləri olurlar çox vaxt. İlo haqqında onu deyə bilərəm ki, işində çox düzgündür, çox istəyir ki, hər şey perfect olsun. Olur. Yox, həm də ki, kommunikasiyası çox yaxşıdır, işçilərlə çox yaxşı danışmaq qabiliyyəti var. Səbirlidir. Yaxşı, bir sözlə... Kreativdir deyə bilərəm. Bir sözlə yaxşı insan. Don't forget to subscribe. Bizim işlərin 90% şey deyirik, ona invisible deyirik, ona görünməz işlərdir ki, heç arxasında durmaq istəmirik, o da yəni Azərbaycanda şey məsələsi var da, potensial, kreativ məsələsi elədir ki, potensial olur, potensial məncə çox adam, yaxşı potensiallı uşaqlar, adamlar, özümüz qarışxamın deyirəm, var, amma sonrakı yönləndirmə və sonrakı istiqamətləndirmə işi və yaxud agentliklərin o hələ o mədəniyyət səviyyəsi, o iş mədəniyyətindən danışama, şəxsi mədəniyyətdən yox. O qədər azdır ki, o potensialı yönləndirməkdə və şeydə problem yaşayırlar. Ona görə bir müddət sonra agentliyə girən adamlar və yaxud da kreativ sektora girən adamlar çox şey qalırlar. Belə hamı düz qalır, hamı digərlərini oxşamağa başlayırlar. Burada iki məsələ var. Bir, adamın şəxsi tənbəlliyi, ki Azərbaycanda çox adamda bu var. Tənbəl adamlarla işləməkdə çox çətindir. Adam tənbəllik eləyir, yaxşı potensial var, amma üç potensial üzərində işləmir. İki agentliyə onsuz da onun potensial üstündə işləmir. Üçüncü də ki, rəqabət demək olar yox səviyyəsindədir. Azərbaycanda hal-hazırda, misal üçün, saya biləcəyin 3-4 dənə ayaq üstə dura bilən agentlik var, reklam agentliyi, sırf kreativ iş verərək işləyən. Ki onların da rəqabəti çox da yoxdur düzdür, çünki hərəsinin öz müştərisi var. 3 dənə bank var, hərəsi birindən işləyir, 3 dənə telekom var, hərəsi birindən işləyir. Əsas müştərilər də burada o sektordandır deyə belə. Rəqabət məsələsi olmayanda da inkişaf istər-istəməz, inkişaf getmir. Adamlar daha çox pul qazanmaq istəyirlər, pul qazanmağa çalışırlar. Bir də o məsələ var, Azərbaycanda biraz o... Bu iş həmişə şey deyirəm mən, normal insan işi deyil də ki, çox, misal, agentlikdə çox böyük pullar qazanan adamlar yoxdur da, müəyyən bir həddi var ki, orada dayanır. Və agentlik onsuz da öz içindən müdür çıxartmamağa çalışır, çox vaxt ya xarici çağırırlar, ya nə bilim, kimisə tanış olur, ya bir nəfərin agentliyidir, onsuz da ölənə kimi orada dayanacaq, ondan əminsən də. Ki, adlara bağlı şirkətlərdir. Yəni, adlara bağlı şirkətlərdir. Ona görə içəri girən işçinin qalxmaq potensialı da yoxdur və orada maddi məsələ ortaya girir deyə adam qazanmalıdır, adam işləməlidir, sektor o qədər pul gətirmir, ən azından müəyyən həddə qədər o qədər pul gətirmir. Bəzi şeylər, bariyerlərdən, qlobal agentliklərdən misal üçün bəzi bariyerləri aşa bilirlər.
Orada pul olur bəzən. Amma bir adamlar pul qazanmaq istəyirlər və pula görə, sən dediyin kimi, pula görə var işi görüb invisible eləmək, biri var yəni heç paylaşmamaq falan, bir də var pula görə hər işə getmək də o və istənilən pula görə. O da o şey bazarın qiymətini öldürür. Belə. Biraz da pozitiv şeylər danış da. Deyinirəm. Yıxdın, sürdün abi. Pozitiv hissəsi odur ki, zor işləsində çox yəni. Zor işdir, sağ ol. Ya doğrudan sevərək eləyirsənsə, xoş sevərək işi sevməyə inanmıram biraz. Amma həyəcanlandırır səni işin prosesi, yəni yazdığın işi və ya dizaynını elədin. Sabah billboardda gördün, sabah TV-də gördün, sabah nə bilim sosial mediada gördün, belə deyim. Adama o feedback almaq, o şeyi, o həyəcanlandırır adam əslində. O həyəcana görə çox adam da məncə ona görə qalır sektorda ki, həyəcanlandıra bilir adam. Yəni öz işi və hardasa görmək. Öz işi və hardasa görmək. Bu biraz şeydə bu məşhurluq xəstəliyidir əslində ki, məşhurluq deyim, nə deyim. O bir dəfə görəndən sonra adam öyrəşir ona. Bir də istəyirsən, bir də istəyirsən. Bir dənə problem var ki, biraz daha şeyi qaldırmaq lazımdır. Biraz daha kreativ və öz üzərində işləməyi məncə qaldırmaq lazımdır ki. Sağ ol Səlcan. Yo, keç, rahat. Aha. Yəni biraz kreativ səviyyəni, ən azından mən özüm üçün ona çalışıram. Hələ demək olar ki, bacarmamışam. Amma şeyi qaldırsam, misal üçün, özüm üçün deyirəm. Kreativi, görülən işin keyfiyyətini, production-un keyfiyyətini, istədiyim səviyyə, ağlımdakı səviyyə. Heç vaxt ağlımdakından çıxan iş şey olmur da. Həmişə ağlındakın 2-3 addım altında qalır. Maksimum ağlındakına yaxınlaşdıra bilsən və biraz daha çox vaxt sərf eləsən işdə, məncə, yəni, o şey var ya ki, niyə bizdə onlardakı kimi alınmır, bizdə də onlardakı kimi alınacaq səviyyə doğru yaxınlaşır. Onlar dediyim, yəni, xarici işlərə doğru yaxınlaşır məncə. Hal-hazırda bu barədə bəlkə də ən pozitiv dönəmimi keçirirəm, əslində, bayaqdan şikayətlənməyəmə baxmayaraq. Düzdür, başlayanda daha yaxşı idi. Mən misal üçün başlamışam 2012-ci ildə. Universitetdən sonra başlamışam. Onda daha belə deyim, həyəcanlı idim. İndi daha belə bəzən professional yola vermək deyirəm ona. Yəni ki, sən hiss eləmirsən yola verirsən. Daha doğrusu qarşı tərəf hiss eləmir yola verdiyi, amma sən yola verirsən. Və onu çox eləyirəm hərdən. O ləzzət eləmir özümə. Söhbət harda gəlir fərqi yoxdur. Yəni bir təcrübə ilə gələn şeydir əslində. O təcrübə standartlarını. Gələn sifarişə ürəyincə olmadığından da ki, həm onu da sən qazan üçün eləyirsən də, yəni işi sevdiyin üçün eləmirsən. Qazan əslində qazan üçün, çoxunu böyük hissəsini qazan üçün eləyirsən. Normalda bütün adamlar qazan üçün işləyirlər də, belə deyim. İşləyən adamı qazan üçün işləyir, amma bizim işlədiyimiz, sənin, mənim işlədiyim sektorun şey odur ki, özü vələzət eləyəndə onu çox da fikirləşməyə bilirsən. Mən institutdan söhbəşim, mən AZN qurtarmışam da, yəni kimya texnologiyasını qurtarmışam, neft-qaz ixtisasım olub, amma sonradan gördüm ki, həvəsim video çəkiliş yarandı və videoqraf oldum. Yəni, həvəsim buna var. Mən fikirləşdim ki, səhər durub hansısa bir neft şirkətində işləsəm və hansı ki, çox yaxşı maaş ala bilərdim və nə bilim, uğurlu gələcək olacaqdı da belə bir şey. Amma səhər durub fikirləşdən ki, ayda yenə işə gedirəm. Yəni, onu istəmədim deyim də ki, ayda yenə işə gedirəm. Yəni, o deyirlər ki, birinci gün ağır gündür zaten. Məndə elə bir şey yoxdur. Çünki mən istədiyim işlə məşğulam. Və ola bilər ki, məsəl üçün, bir həftə çox az yatıram, 3-4 saat yatıram ki, ya montaj çox olur, ya çəkiliş, hər gün çəkiliş olur. Amma bu işdən həzz alıram. Demirəm, səhər duran demirəm ki, ayda, bu gün çəkiliş var. Əslində deyirəm ki, hə, mən maraqlı olur və sevirəm işi. Deyirəm də, şey işidir, dəli işidir. Normalda sən də, özün də bilsən də ki, gecə çıxırsan, girirsən çəkilişə, səhərə kimi reklam çəkilişi qutarmır da, saat 6-da 7-də girirsən evə. Amma ki, normal insan tempinin üçün deyil də bu, hələ biz şeydə, çəkilişdə başqa çox olur elə şeylər. Normal insan tempi deyil, ona görə sevməsən və ya aldığın nəticə sənin üçün önəmli olmasa, heç işləməsə, heç dayanmazsan bu sahədə. Belə ki, ağlıma bir şey gələndə sənə ləzzət edirsən ki, bir şey gəlib ağlıma gəlib, onu paylaşmaq istəyirsən. O ağlıma bir şey gəlmək xəstəliyi şey deyir adamı yaşamağa qoyur da şeydə, reklam sahəsində. Bu arada sən ssenari də yazırsan. Mən ssenari yazmıram əslində. Yazırdı. İki dəfə test eləmişəm, belə deyim. İki dəfə test eləmişəm. Mənim üçün çox da uğurlu keçməyib də, belə deyim. Ağlımda bir neçə şey var, amma daha doğrusu mən yazanda heç texnikasını və s. bilmirdim. İlk çıxan bir dəfə film yazdıq Orxan Atagilinə. Bir dəfə də, yox, ondan əvvəldə bir dənə qısa film yazmışdıq. Zərdüş belə dedi deyə bir film idi. Sonra da Çotağı yazdıq. Onda mən texniki cəhətini bilmirdim. Orqalla yazdıq Çotağı, Orqalın daha çox
zəhmət, Orxan ata da sonradan şey elədi, zəhməti var idi o işdə, nəinki mənim. O vaxt texniki cəhətini falan çox da bilmirdim, misal üçün, necə yazmaq lazımdığını bilmirdim. Orada yazarsa öyrəndim ki, necə yazmaq lazım, İndi bilirəm texnikasını, işin texniki hissəsini bilirəm, amma... Məşğul olmaq, yəni sevmirsən o işi, yoxsa... Yox, əksinə, yoxdur. Çox istəyirəm onunla məşğul olmaq, amma dedikasiyonda, yəni şey eləmək lazımdır, oturub işləmək lazımdır və mən o bayaq dediyim tənbəllik söhbətinə qədərəm ki, bayaq dediyim deyirəm, kəsib eləyəsən qalmaq. Başqa, belə. Belə, hə. Yəni ki, nəsə, çox maraqlı sektordayıq əslində, amma çox problemli sektordayıq eyni zamanda da, bu da ki... Hamısı düzənlən şeylər. Sabə, axırda nə deyə bilərsən? Axırda... Nə məsləhət versən, bloqların, məsliyyətin, töhfən? Bloqun zordur. Birincisi, özvə yazdığımda birbaşa ki, çox xoşuma gəldi. Danışan adamı çox elə gələn məncə. Bizim ətrafımız, özüm, yəni də özün, özvə onu yazmışdım ki, ətrafımızda o qədər maraqlı və şey adamlar var ki, onları göstərmək, ən azından mənim özümə ləzzət edir, söhbətə qulaq asmaq mənə ləzzət edir. Ona görə daha gülməli və daha çox söhbət olan blok arzuluyuram sənə. Gülməli hissəsini özünə eləyirsən. Sən gülməli heç nə danışmadın, sənə baxanlar bir dəqiqə atıb, bom qədər çıblər ki, bəs bu sahə üzrə işləmək istəyirdim, fikrin dəyişdilər üçün ki, Siləsar olacaq. Yox, istəyən adam üçün zor sahədir, istəməyən adam üçün çətindir. Ümumiyyətlə, hər iş özünə görə gözəldir, yəni əgər sevirsənsə, işin gözəldir. Sevmirsənsə, ümumiyyətlə, başlamağa dəyməz. Yəni, istəyən varsa da oradan çox qəşəngdir, çox yaxşı sahədir, amma bu problemləri də göz alaraq çox işləmək lazımdır, bu şimdə. Kanala abunə olmağı da unutmayın. Çox sağ ol, qardaş. Bəhruz Qurbanlı kanalına abunə olmağını unutmayın, deyib misal. Axırda kod deyirəm, o kodu yazıb, mənim kontrol güləsəm, Sponsorumuz olanda hədiyə verəcəyik. Belə bugünkü qonağımız demirəm, bugünkü dostumuz İlham Əkbərli idi. İnstagramımız adı yazarsan, İnstagramda post eləmişəm bir dənə. Partlayıb. İlhama nəsə sualımız olsa, nəsə əlaqə nömrəm falan. İlhama nəsə sualımız olsa, mail adresini verə bilərəm. Yaza bilərsiniz şərtdə, mən bütün suallarımızı İlham hamısı tanış-donuş baxır da özümə. Hələ ki tanışlar baxır, hələ ki baxanlar amma İlhamı tanıyır. Bu videoya gələcəkdə baxanlar, misal üçün 10 il sonra baxıb yazmaq istəsəz. İlham artıq o işdə olmayacaq. Ona görə yazmayın. Ona görə yazmayın. Bugünlük bu qədər gələn veriliş. Gələn veriliş nədir? Gələn videoda görüşərik. Hələlik. Sən də suallar var mı? Yox, biz gəlin bu tərəfə gətir. Sən de lan be. Aksakal çok pis sürürsen ha aksakal. Ya bu ben 58-50 bakın kısalarında maşin sürürüm. Remen niye takmamsan kısa?